Bu dəqiqələrdə Gürcüstanın paytaxtı Tbilisi'də Vahid Milli Hərəkat Partiyasının təşkilatçılığı ilə etiraz aksiyası keçirilir. Aksiya iştirakçılarının əsas tələbləri sabiq prezident Mikhail Saakashvili'nin mülkü xəstəxanaya yatırılmasıdır. Respublika meydanına toplaşan etirazçılar buradan ölkə parlamenti önünə doğru yürüşə başlayıblar. Qeyd edək ki, sabiq prezident artıq 50 gündür ki, aclıq aksiyası keçirir. Hazırda onun səhhətinin kritik olduğu bildirilir. Adres yavaş gitsin. Ben de soğuk. Ben de soğuk. Sen bir saniye.